Bugün Laçın şəhəri və Zabux kəndinə növbəti köç karvanı yola düşüb. Bu mərhələdə Laçın şəhərinin daha 21 ailə, Zabux kəndinə isə 4 ailə. Ümumilikdə isə 79 nəfər köçürülür. Bununla ümumilikdə Laçın şəhərinə 500-ə yaxın ailə köçürülüb. Zabux kəndinə köçürülənlərin sayı isə 819 nəfərə çatıb. Allah o gün eləsin, elə bizim evlər. Bu güzel bir histi bu günleri, bu təsəvvür olunmaz derecede güzel bir histi. Biz bu hissi yaşadığına Allah ömür versin. Yani bugünkü gündə Laçına qayıtmağımızın səbəbi bizim ordumuzun 44 günlük qələbəsinin tam və qəti qələbəsi Qarabağ üzərində və prezidentimizin əzmi, iradəsi nəticəsində biz buna nail ola bildik. Laçından çıxanda 31 yaşım var idi. 3 evladım var idi. Birinci sinifə gedirdi böyük evladım. İndi 63 yaşım var. Laçına qayıdıram. Həqiqətən illərlə o xəyallarımın dolaşdığı Laçına qayıdıram. Bütün Qarabağ əhlinə, bütün o ərazidə yaşayan insanların hamısına arzu edirəm. Bugünkü mənim keçirdiyim hissləri.